Geniş miqyaslı əməliyyat taktiki təlimlərinin növbəti mərhələsində plana uyğun olaraq qoşunların fəaliyyətləri ilə bağlı verilən tapşırıqlar xəritələr üzərində işlənilir. Mürəkkəb radioelektron şəraitdə kəşfiyyat və digər orqanlardan əldə olunan və yerlərdəki komandirlərdən daxil olan məlumatlar xəritələrdə əks olunur. Mövcud vəziyyətə uyğun hazırlanan məruzələr icra edilməsi məqsədilə sərəncam şəklində müasir rabitə və avtomatlaşdırılmış idarə sistemləri vasitəsilə komandir heyətinə çatdırılır. Eyni zamanda səhra şəraitində yaradılan əsas komanda məntəqəsinin atəşlə zərər vurmanın planlaşdırılması qrupu tərəfindən döyüşün gedişində atəşlə tələfat verilməsini effektiv təmin etmək məqsədilə düşmənin mühüm hərbi hədəfləri seçildikdən aviasiya, zenit raket və artilleriya qurğuları həmçinin digər atəşlə zərər vurma vasitələri arasında bölüşdürüldükdən sonra müvafiq komandalar qoşunlara ötürülür.